xoş gəldiniz, xoş gördük yenidən. İndi isə gəlin ə, kitabda qaldığımız yerdən davam edəyək. İndi, zir İndi siz yeri zirah hissəsinə gəldik yenidən başçıqan. İndi siz belə deyim də artıq biz skriptinə də ə, üzərindən keçdik. Ona görə mənalı gəlki artıq ordondakı söhbətlərdən xəbərdarsınız da, ona görə gəlin ə, biz burdakı ə e, belə deyim də 3 A var e, bu qutunun içində, bu boksun içində. İndi onlara e, onlara düzgün cavabları qoymağa çalışaq. Deməli bu yuxarıda gördüyünüz şeylə var. E, Apostrophe is there. They about the ant. Bunlardan hansı buraya gələr? İndi onu e, bir yerdə müəyyənləşdirməyə çalışaq. Qoy biraz da mən bunu yaxınlaşdırım ki, sizin üçün daha rahat olsun da. Oops. Ya, indi də belə <laughs> çox yaxın oldu. İndi nə edəcəyik? Burada elə bir belə deyim də, siz biz qulaq asmışdıq deyəm və ya həm də ki, üzərindən keçmişdik deyədə, yəni ki, orada olan cavabları əsasən burada qoyacağıq. İstəyirsinizsə bir baxın bura, ondan sonra isə gəlin bir yerdə cavabları qoymağa çalışaq. Hazırsınızsa gəlin başlayaq. Sengila tək də deməkdir, plural cəm də deməkdir. Plus, yəni plus işarəsi deməkdir ki, təsdiq cümlələrində, minus işarəsi deməkdir ki, inkar cümlələrdir. Question mark, yəni, yəni sual işarəsi də bilmək üçün sual cümlələrdir. İndi gəlin başlayaq. There is a payphone over there. Apostrof s-dən gəldi. İndi pluralda nə olar? There were two hotels. Niyə sizcə bura hansı gələr? Bu burdakılardan hansı gələr bura? Ə yadınızdadır ki, mətni recording-də nə deyirdi? Deyirdi ki, var idi da, 2 dənə otel var yaxınlıqda. Ona görə hansı gələr? A gələr deyilir. The a. Özü balaca a gələr çünki böyük adəmət ki, cümlə ondan başlayır, ona görə böyük yazılır. Balaca deməkdir ki, cümlə ondan başlamır da. Ona görə balaca a gələr. There are two hotels, niyə hi? Ə burda nə olar? There isn't an internet cafe, yəni ki, internet kafe yoxdur burada isn't gördünüzmü? inkar cümləsidir. Burada qatar da yoxdur da, eləmi yə? Səfirləriniz qatar da yoxdur. İndi sizcə burada hansı gələr? "there are" və ya "any trains" bu ortasına nə gələr? inkar cümləsidir bildiyimiz kimi. İnkar cümləsidir ki, cümlədirsə ya "ant" olacaq da bildiyiniz kimi, ya da ki "isn't" olacaq. İndi sizcə burada "ant" mı olur yoxsa "isn't" mi olur və nəyə görə? bəli ant olur. Nəyə görə ant olur? Çünki cəm halındadır. Trains qatarlar bildiyiz. Cəm halını ilə the ran, ran, ran any trains. İndi sual işarəsi. There a train to york tonight. Sual işarəsidir. Sizcə a mı gələr burada, yoxsa is mi gələr? Bəli, is gələr. Nəyə görə is gəlir? Çünki a train söhbət bir dənə treindən gedir. Təkdə olduğuna görə təktə olduğuna görə iz gələr burdan. İndi cəmdə olanda nə gələr? Cəmdədirsə bəli a gələr çünki any restaurants cəmdədir restoranlar. Yes there is bəli var deməkdir. No there is not və ya that there isn't yox deməkdir. Xeyr yoxdur. No there isn't belədirsə ki, there isn't gələr burda. Yoxdur, xeyr yoxdur. Cəm halında olanda no bəli deant gələr budur. Aydın da. isterse gelin e, bir de e, kulağa sağlık e, native speaker'ın e, dilinden başlayalım. Unit 6. Recording 3. 1. There's a payphone over there. 2. There are two hotels near here. 3. There isn't an internet cafe. 4. There aren't any trains. 5. Is there a train to York tonight? 6. Are there any restaurants in the station? 7. Yes, there is. 8. Yes, there are. 9. No, there isn't. 10. No, there aren't. Beləcə ümid edirəm ki, sizin üçün daha da aydın oldu. Orda yəni recording-i həmişə qulağ asanda çalışın intonasiyasına fikir verin, sözlər necə tələffüz edilir ona fikir verin. Əgər sizin televizinizdə hər hansı bir dəyişiklik varsa, bu recording-lə müqayisədə çalışın ki, düzgün şəkildə tərəfiz eləməyə vərdiş edəyin. İndi burada 4A-da, 4A-da gördüyünüz kimi plus və minus var. Plus təsdiq cümlələrində, minus mənfi ə, inkar cümlələrində, belə deyim. İndi there is, there are, there isn't, there aren't. Bunlardan hansı qoyulacaq? Gəlin onu bir yerdə eləyək. İstəsəsinizsə pauzə deyim, bir göz gəzdirin. Ondan sonra bir yer də eləyəcək. E, yəni ki bu, siz belə bir, bir ekstra activity də bu yəni ki e, belə deyim də daha yaxşı başa düşməyiniz üçündür. İndi gələk e, ikinciyə bu burda one person with a red t-shirt. Nə deməyidi? One person indi siz də burda hansı gələr? Görürsüz bu təsdiq cümləsidir. Bəli, there is gələr. There is one person with a red t-shirt. One person with a red t-shirt nə deməyidir sizcə? Person adam deməkdir. T-shirt t-shirt deməkdir. Red də nə rəng hansı rəngi idi? Qırmızı rəngi idi. Ə, dəyər qırmızı köynəklə bir nəfər. Mənası budur. Bir nəfər var. Qırmızı köynəklə bir nəfər var. Gəldiniz. 3-cüdə nə olar? A white board. İnkardır. Hansı gələr bunlardan? Bəli, there isn't. There isn't a whiteboard. Whiteboard bilirsiniz nədir? Whiteboard dasqa deməkdir. Whiteboard. Bu gördünüz və bu whiteboarddır. Belədirsə whiteboard. Board, board-u white-da, elə belə onun rəngidir. Whiteboard, blackboard, qara dasqalarda whiteboard. Məsələn, o təhsil məktəblərdə əvvəllər olur deyək. Çeyinlə yazırdıqda, təbaşırla yazırdı. Bax o blackboard, -dur. black qara deməyidi board. Qara rəngli olduğunu görürsüz. Blackboard deyilir. Amma bunlar ağ, yəni planasiyə yazdırdıq deyə ağ right on a white board teller. 4. Two women in the room. Pozitiv cümlədə, yəni ki təsdiq cümləsində. Onda hansı olar burada? Görürsüz, cəmdədir. Cəmdədirsə təsdiq səna olar. Düzdür, deyirəcəyəm. Two women in the room. Otaqda 2 dənə qadın var. 5-incisi a book on the teacher's desk. Desk ə, əslində porta da mənası da var, amma Des bilirsiz nə deyim? Masa, yəni iş gördüyünüz masa nəzərdə tutula bilər. Ona desk deyirlər məsələn. Bu ofisdə olan masa, o deskdir, bildiyiz. İndi burada görürsüz e-book təkdir və təsdiq cümlədə nə olar burada? Bənzər izolar. Is a there is a book on the teacher's desk? Yəni ki, müəllimin masasının üzərində bir dənə kitab var any dictionaries. Dictionary nə idi? Cəm haldadır burada dictionaries. Bəli, lüğətlər idi. İnkar cümləsidir. Burada da həm də ki, cümlədə də gördünüz ki, hansı gələr? Bəli, there aren't. There aren't any dictionaries. Yəni ki, lüğət yoxdur da. Bildiniz? Siz soruşurlar ki, məsələn, Can I take a dictionary please? Məsələn, müəllimə soruş ki, lüğət varsa götürə bilərəm. O da cavab verir belə ki, sorry, there aren't any dictionaries. Yəni ki, yoxdur da hər lüğət yoxdur. 9 mi. A beləcə indi ə, indi gəlin burada writing bölməsinə baxaq da. Burada görürsünüz bu əslində e-mail yazılıb da, e-mailin formatı ilə tanış olun. Burada hər də bəzi şeyləri də izah eləyəydik də. Yəni birsə e-mail yazanda necə yazılır? Hi, normalda e-mailin şey budur. Bir salamla başlayır, salam deyirsiniz, onun adını deyirsiniz. Qutaranda da sağ ol mənasında da onu hər hansı bir şeyə deyirsiniz, ondan sonra e-mailə göndərən kimsə onu yazırsınız. Bu ortadakı da paraqraf şəklində, belə deyim də, ə, əsas fikirləri qeyd edirsiniz burada. I have good news and bad news. Nə deməkdir? I have good news and bad news. Bəs Azərbaycan dilində necə tərcümə olunur bu? Deyir, bir yaxşı yaxşı, yaxşı və pis xəbərim var. Cəmhalını deyir amma. Yox, təkandır. News xəbər demək. Deyirik bir yaxşı, bir də pis xəbərim var. Durant any trains tonight because the weather is very bad. Yəni ki, axşama heç bir qatar yoxdur, çünki hava çox pisdir. That's a bad news. Yəni pis xəbər budur. That's a bad news. Pis xəbər budur, yəni pis xəbər budam. So what is a good news? Bəs onda yaxşı xəbər nədir? So what is a good news? İstirsə bu Bu ifadələr yazın da, çox yaxşı ifadələrdir. Ola bilər ki, siz də birə deyim də istifadə eləyə biləsiniz bunu. I have good news and bad news. Bunu yazın. Sonra yazın that's bad news deyənə sonra theirs is that's bad news. Və had ki kimsə sizə bədnəsiz deyirsə, good news-u soruşur siz deyirsiz so what's a good news. Və had ki Yaxşı deyib pisə soruş, pis xəbəri soruşur, soruşursuzsa so, onda deyirsiz ki, sualı propo yəni düzgün şəkildə necə verirsiniz? So what's a good what the bad news? I am in a very good hotel and there is a nice restaurant too. Yəni ki mən çox yaxşı bir oteldə qaldıram və orada restoran da var. Yes, it's expensive. Bəli, ora bahadır. But I have the company credit card. Credit card credit card deməkdir. Company credit card, yəni şirkətin kredit kartı var da məndə. Yəni ki, mənim öz şəxsi yox, şirkətin kredit kartı var. Yəni o deməkdir ki, expensive olmasına baxmayaraq ə, mən onu xərciyə bilərəm də pulu şirkət ödəyəcək. Bildiniz? I have the company credit card. O məndə. Yəni company, şirkət kredit kartı var da məndə. Give my love to mom. Yaxı zombi ifadələri. Give my love to mom. Hərfi tərcümədə o deməkdir ki, mamiya sevgilərimi ver. Hərfi tərcümədə biz bunu amma necə deyirik? Mamyə məndən salam de. My love, salam de, hörmətimi de, sevgilərimi de deyilir. Deyilir. Give my love, give my love your regards to blah və ya ki ə, başqa cür də deyirlər də. Bun məsələn, say hello to mom, Mama, salam, mamava salam de, elə də deyirlər və ya ki give my regards to mom, give my love to mom. Uh, deyilir. Yəni ki, ananı ana, tımam, yəni ki, anana salamımı çatdır mənası. Salam, sevgi bildi onu çatdır mənasında da. Yazın bu ifadəni. Mm -hmm. See you at her birthday party tomorrow. Nə deməkdir? Sabahlarım onun ad günündə görüşərik. Take care özündən məqayət ol deməkdir. Yazın bu ifadəni də. Take care. Özündən məqayət ol. Take care. Bye yəni ki bunu göndərən adamlardır. İndi B bəndin b çalışmasına da baxaq da. Deməli burada oops, Deməli burada nə var? Burada ifadələr var da. To someone close nə deməkdir? To someone close. Yəni e-mail yazanda əgər if you write an email to someone close to somebody close, yəni ki sənə yaxın olan birisinə onlar kim ola bilər? Family member, ailə üzvü deməkdir, ailə üzvü və ya yəni, partner partner partnyor va partner, partner ya'ni bu professional manager partner ola bilər və ya ki sevgili mənasında da ola bilər. Məndeyiz. Bu partner friends, ya'ni dostlar. Team manager, ya'ni menecer və bu biraz ciddi də. Bir soldakı yaxına yaxına email yazanda, ya'ni qeyri-ciddi, qeyri-formal yazılırdı, amma biraz rəsmi olanda da Yəni ki, başlanma e-mailə başlama və bitirmə, o, o kimə göndərəndən asılı olaraq ə, müxtəlif sözlərdən istifadə edə bilər. Məsələn, burada göstərib. Hi, hi, salam. Ondan sonra adı yazır. Bu qeyri-rəsmi də, sizə yaxın olan birisinə yazanda hi deyə bilərsiniz. Bəs ciddi məndə olanda sizcə hansı gələr? Hi deyirsiz, bir də başlayım burda. Başlayanda e-mailə hi də deyə bilərsiniz. Bir də nə deyirsiz? Hello deyirsiz. Hi də deyirsiz, hello də deyirsiz. Əzizim mən dostlar sizcə bunlardan hansı olar? Yəni ki bir müdürünüzə yazırsınız, nə bilim bir e, menecerinizə yazırsınız, yəni ki, çox yaxın münasibətdə olmadığınızda bir deyim, bir rəsmi bir məktub yazanda nə məktuba necə başlayırsınız? Diye. Diye deyisiz, əziz falan kəsdə, sonra da adını yazırsınız. Diye. Əziz falan kəs, indi biz əziz falan kəs demirik, də biz hörmətli deyirik, bildiniz? Hörmətli ə bular hörmətli kimi əzizlə əvəz eləyirlər. Yəni ki, dia əslində ə, əziz filan kəs düz tərcüməsi ilə çıxır da, amma bizim biz elə deyirik. Biz hörmətli filan kəs müəllim deyirik də. Hör, hörmətli filan kəs müəllim deyə Mr. filan kəsdir. Gördünüz siz burada. Dia Mr. filan kəs, hörmətli Frankəs müəllim. O deməkdir. Amma dia çək hörmətli filan kəs. Ə, o deməkdir, bilirsiz. Sonra var ə, bəs qutaranda, e-maili qutaranda best wishes. Best wishes. Yəni best wishes hərfi tərcüməsini deməkdir. Xoş arzularla deməkdir də, amma bir hərfi tərcümə eləməyin də bunu. O bir qaydadır da, bildiniz, e-mail yazma qaydasıdır. Best wishes deyilir. Best wishes həm ciddi yaxın adamımıza da best wishes deyə bilərsiniz. Professional şeylərdə də, bildiniz, məktublaşmalarda da best wishesdən istifadə eləyə bilərsiniz. Sonra başqa nə var? take care. Düzdür, take yazında məqayət olun. Yəni menecerə də deməsiz də de, özünə məqayətə yaxın adama deyirsiniz, bəli. Take care. Sonra gəlir regards. Regards odur ciddi mənada, you manager olanda, və, təbi, formal, rəsmi, belə deyim də, çox səmimi bir məktub olmayanda və ya e-mail olmayanda regards-dan bitirirsiniz. Regards. Yəni şeylər çoxdur, e prosto indi bu səviyyəyə aid olan sözlər bunlardır. Ona görə mən əlavə məlumat vermək istəmirəm də nə ki istəmirəm ki, belə deyim də fikriniz qarışmasın da. Regards daha rəsmi dir. See you. Sizə nəyə görə see you? Görüşənədək demək. Yəni ki, qısa vaxtda görüşənədək. O deməkdir. See you in haragələr. Bəli. See someone close. İndi aşağı cavabları Mən burdan cavabları açım, siz görəcəksiniz. Görürsüzmü? Əgər istəyirsinizsə, bunu yazın, qeydilin də indi nəsə, onlar da indi e, məktub falan yazırsınızsa, e-mail yazırsınızsa, istər onlayn olsun, fərqi yoxdur, nəsə və ya istər hər hansı bir formanı doldurur, dolduran zaman onu bir məktub formasında yazırsınızsa, çalışın bunlardan istifadə eləyin. Aydındı? Bax, beləcə Burda də bu tərcüməsini verim də. Düzdür, bu daha çox ə, ikili olan ə, şeylərdə, belə deyim də, conversationlarda istifadə oluna bilər. Ona görə də kil olmadığına görə mən sadəcə mənasını verim. Siz özünüz üçün praktik eləyə bilərsiniz istəsəsəz. Plain trained passes late. Which problems often happen to you when you travel? Nə deməkdir? Siz səyahət edəndə başdakı problemlərdən hansı ilə daha çox üzləşirsiniz? Bildiniz? Plane train pass is late. Qatar. Plane plane təyyarə deməkdir. Bilirsiniz. Plane təyyarə, qatar və ya da avtobus gecikir. Bir problemdir, da? Don't have your ticket. Yəni ki, biletin yoxdur. Birdən avtobusa minirsiz, görürsünüz ki, biletiniz yoxdur və ya kartınız yoxdur. Don't have your ticket deməkdir. No planes, no trains, no buses. Bir yerə gedirsiniz. Olur da, məsələn, bir yerə getmək istəyirsiniz, görürsüz ki, o həmin yerə tayara getmir. Məsələn, uzaq bir yer ola bilər, ada ola bilər, nəsədə bir remote area. Remote area nə demək? Remote area beləsə ədvan ifadədə uzaq bir yer, belə deyim, uzaq bir yer, hər yerdən belə uzaq, çox uzaq bir yerə remote, remote deyilir. Aralı, çox şeydən aralı olan yerə. Məsələn, niyə qatar getmir? Və ya no trains. Yəni ki, qatar yoxdur. Planes, tayara yoxdur. No buses, avtobus yoxdur. He has a problem. Maşının problemi var. Hərf tərcüməsi budur. Yəni ki, maşın yaxşı işləmir, də, necə işləmir. Phone is dead. Yəni ki, telefonumuz sönübdür. No Wi-Fi. Nə deməkdir? Wi-Fi-yə elə bilmiş kimi, Wi-Fi yoxdur. The weather is bad. Bu yəni ki, hava pisdir. İndi əgər özünüz üçün praktik eləmək istəsəz, deyə bilərsiniz ki, when I travel. When I travel, yəni mərhəməsu bu nə deməkdir? Səyahət eləyəndə When I travel səyahət edəndə ondan sonra təsir cümləsini ondan sonra nə demək istəsə onu deyirsiz. My bus is often late. Çox tez-tez olur ki, mən, yəni mənim mindiyim avtobus, min, minməli olduğum avtobus gecikir. Bildiniz, yeah. when I travel deyirsiz, ondan sonra bir problemdir. Məsələn necə deyərsiz ki, my phone is dead. Burda necə deyə bilərsiz? When I travel my phone is often dead whereas like, that my phone is usually dead. Bildiniz. My phone is dead bunun mm, bir neçə fərqli cürə də demək olar ki, out of the battery də deyə bilərsiz. Bildiniz. In the a biraz advanced ifadədə, yəni ki, zaryadkam qutarıb mənasında da olar. Ah, yes, buses in the city are very bad. Yəni ki, buses in the city are very bad. Həftə təcrübəsində nə çıxır? Yəni ki, şəhərdəki avtobuslar çox pisdir, hə? biraz hərf tərcüməni indi biraz düzgün çıxır amma yəni, mənasına baxanda, yəni mənası da deməkdir ki, şəhər avtobusları pisdir də, nə məndə pisdir, gecikirlər və artıq yenə də bir sıxlıq olur da, bildiniz. Belə bu qədər növbəti videoda isə 6.2-dən davam edəcəyik. Hələlik.